Artık dünyanın ondan artık ülkesinde Azerbaycan multikulturalizm fenni nümune kimi tədris olunur. Bu ölkələrdəki təhsil ocaqlarına elzam olunan Azərbaycanlı alim və mütəxəssislər Azərbaycan multikulturalizmini geniş tədris edir və onun Azərbaycanın həyat tərzi olduğunu diqqətə çatdırırlar. Azərbaycanlı alim Həbib Zərbəliyev də İndoneziyada bu fənni tədris edir. Onu da qeyd edək ki, 1600-dən artıq etnik qrup olan İndoneziyada etnik münaqişələrin olduğu bir ölkədə Azərbaycan multikulturalizminin nümunə kimi tədris olunması böyük maraqla qarşılanıb. İndoneziyanın Çokyakarta şəhərinin Kocamad Universitetində tədrislə bağlı 5 illik müqavilə imzalanıb. Tədris fevral ayında başlayıb, mayın sonunda sona çatdı və bundan sonra davam elətdirəcək. Amma eyni zamanda İndoneziyanın digər universitetləri də məlumatlanıb, Azərbaycan multikulturalizm fənninə maraq göstərirlər. Təsiratlarınızdır? Təsiratlarım çox yaxşıdır. Dediyim kimi, tələbələr çox fəallıqla Azərbaycan multikulturalizmini öyrənirdilər. Mən gedəndə özümlə Azərbaycanla bağlı çoxlu sayda materiallar aparmışdım, əyani vəsaitlər var idi və eyni zamanda indi dünya ikisilib, internet vasitəsilə müxtəlif materiallar əldə etmək olar. Və görünür, mühazirələr maraq doğurduğundandır ki, başqa fakültələrdən, başqa universitetlərdən də gəlib mühazirələrimizdə iştirak edirlər. Və biz artıq mənim dərs edim universitetdən başqa, Yogyakarta Dövlət Universitetində buna xüsusi maraq göstərir. Yeni dərs ilindən qərarı alınıb ki, Azərbaycan multikulturalizmi fənninin böyük maraqla qarşılandığı Çokyakarta şəhərinin Kocamad Universitetində Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin filialı yaradılsın. Yogyakarta Dövlət Universitetində buna xüsusi maraq göstərir və bizim planımızda var ki, növbəti tədris ilindən, daha doğrusu bu təqvim ilindən həmin universitetdə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin filialını yaradar. Digər universitet tələbələrinin də Azərbaycan multikulturalizm fənninə böyük maraq göstərdiyini qeyd edən Həbib Zərbəliyev belə bir faktı da diqqətə çatdırdı ki, Ahmad Dahlan Universiteti məni məzun günü ilə bağlı dəvət etmişdi. Orada məzun günlərində ənənəvi olaraq bir neçə elmi mühazirə oxunur və mühazirənin birini rektor və birini adətən qonaqlara təklif edirlər. Mən də orada bir mühazirə oxudum. Azərbaycan və İndoneziya ədəbiyyatında tolerantlıq, sufi ədəbiyyatında tolerantlıq mövzusunda çox maraqla dinlənildi və bu mənim yadımda qalan məsələlərdən biri. Azərbaycan multikulturalizminin bir nümunə kimi ölkələr arasında önəmli yer tutduğunu nəzərə alaraq, digər ölkələrin universitetlərində də bu fənnin tədris olunması planlaşdırılır.